Xəbər verdiyimiz kimi, müğənni Elnarı Xəlilova ilə əməkdar artist Röya Ayxan arasında qalmaqal yaşanıb. Axşamazın məlumatına görə, Elnarı Röyanın yeni işıqızı görən məni sevgindən bəhs etmə mahnısını plagiat adlandırması qarşı tərəfi özündən çıxarıb. Məsələ ilə bağlı prodüser Tarix Əliyev hər şey daxili verilişində mövzu qoyub. Buna əsəbləşən Elnarə Tolikin və Röyanın ünvanına sərt sözlər deyib. Tolikin də müğənniyə cavabı gecikməyib, o Elnarə Xəlilovanı paxıl adlandırıb. Bəlkə də bunu paylaşmayacaqdım. Amma Elnarə Xəlilova, sənin paylaşımından sonra yazıram ki, əmin olasın. Kinli, paxıl insanlar heç vaxt qabağa getmir. Bugün veriliş aparıramsa və Röya ilə dostamsa, o demək deyil ki, proqramda kiminsə sifarişi ilə mövzu qoyulur. Allaha and içirəm ki, Röya ilə mövzu haqda danışmamışam. Sən bizim haqqımıza girdin. Sənin paylaşımından sonra bu mövzu aktual oldu. Ona görə də biz verilişdə müzakirə etdik. Sənin pis xasiyyətin var ki, illərdir ürəyində gizlətdiyin fanatlığını indi üzə çıxarırsan. Vaxt var idi ki, klubda çalışanda Aykün Kazımova ora gəlirdi. Ona çay, kofe verirdim. Həyat elə gətirdi ki, prodüseri də oldu. Verilişimə qonaq da gəldi. Həyat belədir. Röya sənin paltarını geyinə bilər. Amma gör necə oldu. Üç nəfərin içində ali savadı olmasa da, sizdən zəif və kasıb olsa da, bugün çoxlarından yuxardadır. Dediyin kimi, əməkdarların əməkdarıdır. Çünki bu adı illərlə əziyyət çəkərək, konsertlər verərək, evi, bağı olmalı vaxtda pulunu sənətə tökərək etdi. Röya bəziləri kimi sevgili sözü ilə sənətə atıb kəfə qaçmadı. Sevgilinin yerinə sənəti seçdi. Bugün plagiat oxusa da milyonların sevimlisidir. Mənim də ali təhsilim yoxdur. Ancaq bir çox savadlı aparıcılardan yaxşı mövzu qoyub veriliş aparıram.